Əvvəlki illərdə ali məktəblərə qəbulda və davamiyyətdə geridə qalan Tovuzun dağ kəndləri olan Çeşməli və Papaqçı kənd tam orta məktəbinin şagirdləri 2015-2016-cı tədris ilini müasir məktəb binasında başa vurublar. Nəticəsi isə ürək açan olub. Belə ki, şagirdlərin davamiyyətində və təhsilində müsbət irəliləyişlər olub. Qəşəng, əla, təmirlidir, yaxşı şəraitdir. Oxumaq üçün hər cür əlverişli şərait var. Dəşir, çox sağ olsunlar, uşaqlar üçün əlverişli şərait yaradılar. Bizim məktəbimizdə belə yaxşı məktəbdə təhsil alıb dövlətə öz borcumuzu yerinə yetirmək. Əlbəttə, indiki müasir məktəbdir, çox yaxşıdır, müasir tələflərə uyğundur. Keçmişdə bundan qabaqki məktəbimizdə müasir tələflərə uyğunluq yox idi. Ona görə də prezidentimizə minnətdarıq. Şagirdlərdə dönüş yarandı təhsildə. Dağ kəndlərinin məktəblərinin rəhbərliklərində də dəyişikliklər olub. Yaşlı məktəb direktorları gənclərlə əvəz edilib. 156 şagird məktəbimizdə təhsil alır. Onun təlim tərbiyəsində 23 nəfər müəllim məşğul olur. Binamız 180 yerlikdir. Cənab prezidentə öz minnətdarlığımızı bildiririk. Kollektiv adından, kəndimiz adından. Kim uzaq dağ kəndində belə şəraitli bir məktəb tikdirib bizə təhvil vermişdi və biz də öz növbəmizdə cənab prezidentin siyasətini dəstəkləyirik, onun işində uğurlar arzulayırıq və onun bizim qarşımızda qoyduğu tələbləri layiqincə yerinə yetirməyə hər dəqiqə hazırıq. Davamiyyət yaxşıdır, 95%, 98%, hələ çox vaxtlar 100% olur. Oxumaqda da şagirdlərin elmə, təhsilə marağı daha get-gedə artır. Cəbir Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.